Hörmətli tamaşaçılar, Cangüdən davam edir və studiyamızın növbəti qonağı Kaspen International Hospital'ın qadın xəstəlikləri və doğum uzmanı Dr. Aytən Səfərovadır. Xoş gəlmişsiniz. Xoş gördük. Necəsiniz? Sağ olun, çox minnətdaram. Sizlər necəsiniz? Biz də yaxşı. Bizim sizinlə ilk görüşümüzdür. mən ümid edirəm ki, çox maraqlı İnşallah, olacaq. İnşallah, biz Cangüdəndə çox olmuşuq. Amma əlbəttə ki, sizinlə ilk görüşümüzdür. İnşallah verimli olmağa çalışacağız. İnşallah. Aytən doktor, ümumiyyətlə biz bugün sonsuzluq haqqında danışacağıq. Yəni sonsuzluq problemi, yəni problem qlobal problemdir. Yəni gənc ailələrin və ya uzun müddətli ailəli olan insanların problemidir. Bəziləri bunun risk edib yeni müalicə metodlarına getməkdən çəkinirlər. Ümumiyyətlə sonsuzluq nədir? Önəmli bir problemdir. Çox gözəl dediniz. İnsan həyatında məncə ən böyük problemlərdən biridir. Çünki insan necə həyatını qurursa, işini qurursa, sənətini qurursa, elə də bir ailə həyatı qurur və ailə həyatının içində də ən önəmli olan bir ailədə evladdır və evlad sahibi olmaqdır. Əgər ailə quran bir cütlük varsa, hələ-hələ bizim kimi bir toplumlarda sözsüz ki, ən böyük istək evlad istəyidir. Bir evlad olduysa, onun bacısı qardaşıdır, elə bir evlad istəyidir. Əlbəttə ki, önəmli problemlərdən biridir. Sonsuzluq əslində doğrudan da %10-15'i təşkil edər. Hətta belə desək, xəstələrimizə necə başa salırıq bunun üçün bizə başvuranlardan. Əgər bu tarixdə 100 qadın və 100 cütlük evlənərsə və bu 100 insan içərisində ilk ay fekundabilite dediyimiz 20 nəfərdə, 20 cütlükdə hamiləlik olacaq. Və bu 100 nəfərin 80 nəfəri bir il içərisində hamilə qalacaq. Əlbəttə ki, burada heç bir qorunma yöntəmi yoxdursa, normal ailə həyatı varsa, biz bu 100 nəfərin 80 nəfərini bir ilin sonunda hamilə görəcəyik. Amma yerdə qalan 20 nəfərindən, hətta belə desək, %10-15 biz hamiləlik deyil, sonsuzluqla qarşılaşmış olacaq. Və buna dayanaraq da biz, əgər bir il normal ailə həyatı varkən bir hamiləlik əldə etmiriksə, bunun adını artıq ilkin sonsuzluq olaraq keçirik. Və ya evdə bir evladı var, amma ondan sonra yenə də bir il içərisində heç bir qorunma yöntəmi istifadə etməmələrinə baxmayaraq cütlüklərin, əgər bir hamiləlik əldə edə bilmirlərsə, bunun da adı ikinci il sonsuzluq olaraq geçer. Yəni bu bir il müddəti bizim üçün önəmlidir. Çünki bu bir il içərisində biz 12 ovulasyon dediyimiz yumurta çatlama, yumurta atılma ilə qarşılaşırıq. Birinci ay problem olsa, ikinci ay, üçüncü ay. Yəni biz bir şans tanımış oluruq. Əgər bir il içərisində heç bir hamiləlik əldə edə bilmiriksə, əlbəttə ki, hər çıxdığım proqramlarda deyirəm, yaş faktoru çox önəmlidir. Biz hal-hazırda gənc yaşdan danışaq, yəni 35 yaş qadın yaşıdır. Burada bizim üçün ən önəmli olan qadın yaşıdır. 35 yaş bizim üçün çox önəmlidir. 35 yaşında bizə başvuran və 35 yaşında evliliyi olan insanları normalda bir ilə qədər gözlətmirik. 6 ay bir müddət veririk. Əlbəttə ki, bu 6 ay müddətdə də bir kontrol, yumurtalıq kontrolü, uşaqlıq kontrolü, işte bir sperm analizi, böyük gördüyümüz, yəni major gördüyümüz hər şey normaldirsə, bu zaman biz bir 6 aylıq bir normal siklus, yəni fiziolojik bir hamiləlik gözləyə bilərik. Əgər 6 ay içərisində hamiləlik yoxdursa, vaxt itirməmiz doğru olmaz. Bəzən hətta bizə belə bir başvuruda gəlirlər. Hər şeyim normaldır. Yumurtalığımda bir problem yoxdur. Yumurta rezervimiz dediyimiz o depo, yumurtalığın içərisindəki yumurta miqdarı. Borularım açıqdır. Yoldaşımın toxumu normaldır. Amma unutmamamız lazımdır. 35 yaş. Necə bizim 35 yaşdakı üz görüntümüzlə 25-20 yaşındakı üz görüntümüz, gəncliyimiz eyni deyilsə, yumurta da eyni deyildir. Biz yaşlandıqca, daha doğrusunu desəm, bir qadın yaşlandıqca yumurta yaşlanar. Çünki bir qız uşağı doğduğu zaman 1,5 milyon, daha sonra 300-400 min yumurtayla həyatına devam edər və 50 yaşına qədər bu yumurtaları istifadə edər və menopoza girər. 35 yaşına gəldiyimiz zaman artıq bu yumurtalar kütləvi bir şəkildə azalmışdır. Yəni,
Hər adət dönəmində bir qadın 6-7 yumurtasını fəda edər və bu rezerv gedərək azalar və 35 yaşında artıq biz qapıya dirənərik. Artıq bu yaşdan sonra, bu yaşa qədər həm hamiləlikləri tamamlamaq, həm də ileri ana yaşı dediyimiz yumurta yaşlanmaya başladığı zaman həm hamilə qalmaq çətinləşər, həm də hamilə qaldığı zaman burada inkişafdan qalma, genetik problemler, Down sendromu, trizomilər gedərək artar. Yəni 35 yaşa Hər zaman 35 yaş önəmlidir deyirik. Yəni 35 yaş deyil də 35 yaşın üstü. Çünki 35 yaşdan 40 yaşa qədər 40 yaşında bir insana normal hamilə qalsa da, ekstrakorporal mayalanmayla da qalsalar və ya hər hansı bir tedavi yöntəmi ilə qalsalar, bu döllərin, yəni sağlam bir evlad qucağımıza alma şansımız %20, %ən maksimal 30-u keçməz. Yəni bu nə deməkdir? 100 dənə 40 yaşında qadın olsa, bunun ancaq 20 nəfəri hamilə qalacaq, ürək döyüntüsünü görəcək, hamiləliyini sağlıqlı bir şəkildə gedəcək və 20 nəfəri uşağını əlinə alacaq. Hə, digər 80 nəfərinə nə olacaq? Ya kiçik həftələrdə inkişafdan qalacaq, ya hər hansı bir genetik problem çıxacaq ortaya və ya diabet olacaq, işte hipertansiyon olacaq, preeklamsiya girəcək. Yəni bu yol doğrudan da çox çətin bir yol olur. Yaş artdıqca sağlam bir evladı əlimizə alma şansımız azalar. Ona görə hər şeyi zamanında etməmiz şərtdir. Hətən doktor, təşəkkür edirəm. Baxın, gəlin o yaşı 35-dən yuxarı dediniz. Çünki indi gec ailə qurmalar da artır, insanlar kariyer edərlər, işi filan. Tamam, sizə müraciət edib və 37 yaşı var, yeni ailə quru bir ildən çoxdur. Oruna yanaşmanız necə olacaq sizin? 37 yaşa bir saniyə, yəni 35-dən yuxarı. Bir qadın doğumcu olaraq və bu işi doğrudan da, necə deyim sizə, bir xanıma, iki xanıma baxmayan bir həkim olaraq, mən 35 yaşında bir insanı bir gün bilə gözlətmərəm. Əgər doğrudan da heç bir problemi yoxdursa, yəni problem dediyim sosial həyatındakı bir problem yoxdursa və hamiləlik düşünürsə, ilərdə hədəflərindən biri ana olmaqdırsa, məsələn, 37 yaşında gələ bilər, olar Saytan xam, olar, olmazsa, mənə həyat çox gözəldir, mən bu həyatımı yalnız da yaşayaram, deyənlər var. Bəli, və ya gedərəm, kimsəsizlər evindən bir evlad götürərəm, nə qədər gözəl, nə qədər savab, yaşayaram və böyüdərəm, yəni şərt deyil mənim öz genlərimi daşıyan birinin olması. Amma yox, mən illa ki, məndən olan bir evladın olmasını istəyirəm deyərsə, kesinlikle bir gün bile gözləmərəm. Xəstə bizə başvurduğu zaman sonsuzluq şikayətinə ilk verdiyimiz sual məncə də budur, neçə yaşındasan? Yəni və ya bir transvaginal ultrasonu qoyub da yumurtalıqlara baxdıb, rezerve az gördüyümüz zaman həmən üzünə baxıb neçə yaşındasan deməmizdir. Çünki 37 yaş artıq rezervin azalaraq getdiyi, hamiləlik şansımızın azaldığı, faizimizin düşdüyü, nə qədər də gözəl embriyolar yetişdirmiş olsaq da, kromozomal defekt olma ehtimalının yüksək olması olduğu için bizim için ən həssas mövzudur. 37 yaşında birinə, mən bu işi görən biri olaraq doğrudan da evlat düşünürsə gözləmərəm. Hə, belə sual gəlir, evli deyil, daha evlənməyib. Önündə evlənəcək biri hələ də yoxdur, bir il olar, iki il olar bilinmir. Bu insanlara doğrudan da yumurta dondurmanı məsləhət bilərəm. Yəni, ileridə yumurta dondurub, yəni hər dondurduğumuz yumurta 37 yaşındadır. Yəni, bir qadının 45 yaşı olsa da 37 yaşında yumurta doldurubsa, o donmuş yumurta 37 yaşındadır və ya 35 yaşındadır. Hansı yaşda dondurulubsa, yumurta yaşı odur. Aydın da təşəkkür edirəm. Aydın Sonsuzluq Mərkəzinin özəlliyi nədir? Mən istəyirəm ki, orada laboratoriya, genetik laboratoriyalar çox vacibdir. Yəni biz hal-hazırda doğrudan da dünyada olunan, istər genetik olsun, istər talisimlər olsun bilirsiniz, istər yəni laboratuvarımız olsun, tam gelişmiş bir şəkildə devam edirik. Başarı şansımız
dünya ilə birəbirdir. Çünki bizim də hədəfimiz bu işi gözəl yönətmək və doğrudan da hədəfimiz sonsuzluqdan əziyyət çəkən insanların sonsuzluğuna son verməkdir. Bu işi sevərək yapırıq. 70 nəfərlik bir ekibi bu mərkəzdə işləyən. Bu necə bir işləmdir? Ağrılı bir işləmdirmi, yoxsa əməliyyat kimi bir işləmdirmi, uzunmu davam edər? Yox. Bir, xəstədən xəstəyə dəyişər, yəni cütlükdən cütlüyə dəyişər. Əslində, normal bir şəkildə bunun sürəsi 17 gündür. Yəni, bir adət dönəminin ikinci və ya üçüncü günü başlarsaq, 17-ci gün bilə heç bir problemi olmayan, yəni 16-17-ci günün sonunda transfer işləmini edə bilirik. Əlbəttə ki, yenə deyirəm, cütlüklərdən asılıdır, özəlliklə qadından asılıdır, aldığımız yumurta sayısından asılıdır, uşaqlığın içərisindən asılıdır. Əlbəttə ki, hər hansı bir problem olduğu zaman transfer işləmində gecikə bilirik. Məsələn, o ay transfer etmirik və ya xəstənin özünün hər hansı bir problemləri ortaya çıxarsa, o ay transfer işləmini durdururuq və ya polikistik over sendromlu olan xəstələrimizdə, yəni yumurta sayısı həddindən artıq çox çıxan və ya özü də öncədən polikistik over sendromu olduğunu bilən xanımlarımızda bunu öncədən də onlara deyirik. Əvvəl yumurtaların sönməsini gözlədikdən sonra bir sonraki ay, yəni tam yumurtalıqlar normal ölçülərinə gəldikdən sonra transfer işləminə keçirik. Yəni belə deyimsə, cütlüklər və ya qadının olan hər hansı bir probleminə görə müddət dəyişər. Amma heç bir problem yoxdursa, adətin ikinci günü başlasaq, fresh transferlə, yəni təzə transferlə 16-cı və 17-ci günlər 5 günlük hücrə transferi edə bilirik. Və sonra necə gedir? 10 gün sonra da cavabları çıxır. 10 gün sonra? Bəli, bir ay içində iş bitir. Polikistik over sendromlu xəstələrin başarı şansı digərlərinə görə çox yüksək deyil. Əlbəttə ki, polikistozun da özünün dərəcələri var. Çox şiddətli polikistoz olanlar var. İşte aknelər, morbid obez, yağlanma, tüylənmə, ağır formaları, heç adət görməmə, yumurtalıqların çox dirəncli olması və s. və s. Və anovulatuar dediyimiz, yəni yumurtalığı normaldır, polikistoz mudur, deyil midir deyə bir soru işarəti ilə düşündüyümüz bu insanların məsələn başarı şansı daha yüksəkdir. Sizin az öncə çox gözəl tərif etdiyiniz xəstəmiz böyük ehtimal ki, ciddi polikistik over sendromlu bir xəstədir. Əlbəttə ki, yaş önəmlidir, yenə deyirəm, çünki yumurtanın miqdarı, sayısı burada önəmli deyil. 37 yaşında olub 20 yumurtan olsa bilə, 25 yaşındakı bir yumurta qədər dəyərli deyildir və ya 40 yaşındakı bir yumurta qədər, çünki gənclik gənclikdir. Hücrə DNA-sı, o hücrə içi çox önəmlidir, yəni onun içərisindəki hər şey. Sayı deyil bizim üçün önəmli olan. Bəzən polikistik over sendromlarından 30-40 ədəd bilə yumurta çıxanlar olurlar. Polikistoz olduqları üçün nə qədər də kontrollü dərman istifadə etsəniz də asinxron bir böyümə olur. Yəni biri çox böyük, biri çox balaca, bildiniz necə keyfiyyət olaraq. Yəni bəzən deyirlər, çox yumurta çıxdığı zaman başarı xeyir. Bizim də hətta dediyimiz bir söz var, 7-dən şaşmayacaqsan, 15-i də aşmayacaqsan. Ən gözəl sayı dediyimiz 12-15 arası. Standart bir dozlar vardır ki, %70 xəstədə eyni dozdan davam edər. Yəni, xəstə bir polikistoz deyilsə və ya pür respons dediyimiz yumurta rezervi çox az deyilsə, bu insanlarda belli bir dozumuz var və o dozdan da biz 12-15 ədəd ortalaması ilə 13-14 bir yumurta almış oluruq. Təşəkkür edirəm. Belə bir sual ağıma gəldi. Məsəl üçün, həkim gəzirlər, qapı-qapı gəzirlər ümidlə və deyirlər ki, artıq bəsdir. Dayı olmursa olmur deyiləndə. Sizin yanaşmanız necədir buna? Xeyr, mən onlara da deyirəm, bizdən belə yapışın, uşaqsız qalmarsınız. Siz düşünün, illər öncə iki borusu da olmayan və boruları çıxarılmış və ya hər hansı bir səbəbdən tutulmuş insanlar heç bir zaman evlad sahibi olmazdılar. Amma indi ən yüksək başarıyla evlad sahibi olanlar boru faktörüdür. Yəni, borusu olmayan insanlardır. Yəni, boruya ehtiyac yoxdur. Bir dölün əmələ gəlməsi üçün bir toxumla
bir yumurta hüceyrənin görüşdüyü yer, bir-birlərinə randevu verdikləri yer borudur. Boru olmadan olmaz. Borunun pH-ı olmadan olmaz. Borunun mühiti olmadan olmaz. Yəni heç bir şəkildə əgər boru olmazsa bu iki hücrə döl halinə gələ bilməz. Bu işləm olmasaydı bu cütlüklərin evladı heç bir şəkildə olmayacaqdı. Dünyada boru transplantasiyası yoxdur. Hələ bilirsiniz, uşaqlıq transplantasiyası bilə bəzi yerlərdə olunur. O bilə hələ son həftəyə qədər gəlib çatanları yoxdur. Ən böyüyü 20 həftəyə qədər gəlir, çatır, küvəzə düşür, ondan sonra uşaqlıq çıxarılır. Və doğrudan da bu qadın doğumun orqanları dediyimiz yumurtadır, borudur, uşaqlıqdır, uşaqlıq yoludur. Əməliyyatları, yəni onları ora, yəni bir qaraciyər transı kimi, bir böyrək transı kimi başarılı deyil bu. Nə qədər də desək, nə qədər də biri çıxıb desə ki, mən uşaqlıq köçürtdüm. Yəni bu hələ də dünyada part deyə partlamış bir şey deyil. Yumurta rezervi düşük olanlarda yenə də bundan kurtarıb, anovulatuar xəstələrdə heç bir şəkildə və ya açıqlanamayan bir səbəbdə. Yəni, çox qısa olsa da onu demək istəyirəm. Açıqlanamayan səbəb dediyimiz, sonsuzluğun %10-15%-ni təşkil edər. Amma ortada heç bir səbəb yoxdur. Bəs, məsələn, o uşaqlar, o əkiz, üç əmrər, yəni bu necədir? Və seçici mi? Siz pasiyentin istəyi ilə mi seçirsiniz? Bilirsiniz necə bir şeydir? Dünyanın bir çox yerində çox-çox bahalı bir yöntəmdir. Hətta bizə xaricdən gələn, Hollandiyadan, Amerikadan gələn xəstələr var. Amerika bizdən geridirmi? Estağfurullah, yox, olay o deyil. Maddiyata görə. Sadəcə maddiyata görə. Maddi olaraq biz bu işləmi çox-çox əl çatan edirik. Amma Amerikalarda doğrudan da bunun qiyməti çox-çox bahadır. Yəni, və hər xəstəni almırlar, almaq istəmirlər, heç kim heç kimdən uğraşmaq istəmir. Olarsa olardır, olmazsa olmazdır, doğrudan da belədir. Və insanlar, mən gedib o pulu verib uşaq alıb qucağıma gedəcəm düşüncəsi ilə gəlirlər. Hətta mən cütlüklərimizə belə deyirəm, səhv başa düşməyin, amma biz açıb da sizə oradan vermirik, inanın. Yəni, biz bir dolaba açıb da, bir çəkməcəni açıb da oradan uşaq vermirik, xeyir. Biz sizi ilə eyni yola çıxırıq. Biz sizi ilə izləyərək görürük. Biz bunu böyütmədən görmürük, biz bunu toplamadan görmürük, biz bunu mayalandırmadan görmürük, biz bunu böyütmədən görmürük. Biz də sizlərlə ilərləyirik. Doğrudan da belə bir yöntəmdir. Amma bir dəfə etdirdim, olmadıysa olmayacaq anlamına gəlməz. Yəni, 8-ci-də bilə tutub hamilə gedən insanlar var. Bizi bilə şaşırtan insanlar var, cütlüklər var. 2 ay adət döngüsündən sonra təkrar ikinciyə keçə bilərlər çox rahatlıqla. Və son olaraq müraciətinizi alaq? Son olaraq yeniliklərə göz yummamalıyıq, bunu demək istəyirəm. Edə bilmədiyimiz, etmədiyimiz və ya yanlış bilgilər yaymamalıyıq. Doğrudan da mən yenə deyirəm, bəlkə də Azərbaycanda bu işi görən insanların əgər 3-4 nəfər var idisa, onlardan biri də biz olaraq, mərkəz olaraq biz olmuşuq və çox insan sayısı ilə bu işi, cütlük sayısı ilə bu işi görənlərdən bəlkə və buna dayanaraq deyirəm, bu iş bu mərkəzdən sonra biz doğrudan da Azərbaycanda çox-çox ailələrə, çox-çox cütlüklərə evlad verə bilmişik. Yəni, mən doğrudan da o mərkəzdən qürur duyuram. Çox təşəkkür edirəm, Aytən Doktor, studiyamıza gəldiniz. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bir daha qeyd edim ki, studiyamızın qonağı Caspian International Hospital-ın qadın xəstəlikləri və doğum uzmanı Doktor Aytən Səfərova idi. Bizi izlədiyiniz üçün sizə təşəkkür edirəm.